أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Səndən onlara nəyin halal edildiyini soruşurlar. De ki, təmiz nemətlər və Allahın sizə öyrətdiyindən öyrədib, əhliləşdirdiyiniz yırtıcı heyvanların ovladıqları sizə halal edildi. Onların sizin üçün tutub gətirdiklərindən yeyin və ova göndərərkən onların üzərində Allahın adını çəkin. Allahdan qorxun. Şübhəsiz ki, Allah tez haqqı hesab çəkəndir.